şəkildə cismin koordinatının zamana asılı qrafiki verilmişdir. Tənliklərdən hansı bu asılığın uyğun gəlir? Aydındır ki, qrafikdən seçirsiniz ki, qrafik parabolanın bir hissəsidir. Əgər qrafik xt qrafiki paraboladırsa, deməli bu kvadratik paraboladırsa, deməli bu bərabər təcilli düşey hərəkətdir. Aydındır ki, biz bu ədək üçün hərəkət tənliyini yazsaq, x0 + v0xt + axt t kvadrat bölək 2 yaza bilərik. Siz gördüyünüz kimi başlanğıc koordinat yoxdur. Parabolanın təpə nöqtəsi, yəni biz bunu 40 40 belə götürsək, təpə nöqtəsini görərik. X oxu üzərində yerləşmir. Deməli başlanğıc sürət 0-dan fərqlidir. Bundan başqa parabolanın qolu aşağı olduğu üçün ax mənfidir və eyni zamanda baxdığımız hərəkət bərabərlə yavaşlayandır. Bərabərlə yavaşlayan bərabər yavaş olduğu üçün axın işarəsi ilə yəni tərzin işarəsinin əksəri işarə olmalıdır. Yəni v0x da v = 0-dan. İndi biz bunların hamısını nəzərə alsaq, x = v 0t + biz bura reaksiya yox, modulla keçə bilərik. Yəni vx 0, burada v 0-a bərabərdir. ax isə məhf olduğu üçün -a-ya bərabərdir. Yəni çıxaq at kvadratı / 2. Düzgün cavab A variantı olacaqdır.